Türkiyə Respublikasının Baş Ombudsmanı Şərəf Malkoç və Azərbaycanın İnsan Hüquqları üzrə Müvəkkili Səbinə Əliyeva Gəncəyə səfər ediblər. Onlar Ermənistan ordusu tərəfindən Gəncədə törədilmiş terror nəticəsində dağılan əraziyə baş çəkiblər. Qonaqlara hadisə haqqında ətraflı məlumat verilib. Türkiye Respublikası Baş Ombudsmanı Şərəf Bey Malkoç, Ombudsman Celilə xanım mənim dəvətimi qəbul edərək Azərbaycana gəlmişdir. Ermənistan silahlı qüvvələri tərəfindən intensiv şəkildə bombalanan Gəncə şəhərinə gəlmişik ki, birlikdə monitoring keçirdək. Birlikdə faktoloji materiallar və sübutlar toplayaq və bunun nəticəsi olaraq xüsusi hesabat hazırlayacağıq. Nüfuzlu beynəlxalq təşkilatlara göndərəcəyik. Qeyd etmək istərdim ki, Azərbaycan Ombudsmanı İnstitutu təcrübəsində bu bir ilkdir. İlk dəfə olaraq digər ölkənin ombudsmanı ilə birlikdə monitoring keçirdəcəyik. Şərəf bəy ilk gündən etibarən mənimlə əlaqə saxlamış, öz dəstəyini ifadə etmiş. Mən bu fürsətdən istifadə edərək bütün türk xalqına, türk dövlətinə öz dərin təşəkkürümü bildirirəm. Burada bir insanlık vahşeti var. Bir soykırım niteliğinde masum insanlara, sivil insanlara, gencecik yavrulara gecenin ilerleyen saatlerinde atılan bombalar var. Savaş dünya kurulduğundan beri hep var ola gelmiş. Keşke olmasa. Ama savaşın yeri belli. Savaş alanlarıdır. Masumların üzerine bomba atmak, onları gece karanlığında öldürmek cinayettir, vahşettir ve tarihin hiçbir döneminde de bu yapıldığında affedilmemiştir bunlar. Bu yanlışlıkları yapanlara, bu kasıtlı olarak masum insanları öldürenlere, bunların üzerine bombaları yağdıranlar mutlaka tespit edilecek ve bunlar hukukun önünde hesap verecek. Bugün olmazsa yarın verecek. Onlar Ermənistan ordusu tərəfindən Gəncədə törədilmiş terror nəticəsində dağılan evlərə baş çəkiblər. Mirqəmər Mənsimova, İlham Məmmədov, Səs TV, Gəncə.